Tamamlar. Demeli biz bu videomuzda her hansı bir fen üzere fenli mevzuları, imtihan sualları, serbest iş mevzuları, karlı kumsallarının sisteme daxil edilmesi tanış olacak. Demeli sistemde ana menüdan, yani demeli administratif bölmesinden fen menüsüne daxil oluruq. Demeli burada görürsünüz fənlərin siyahısı var. Axtar verə bilərsiniz və məsələn tutaq ki siyasi coğrafya. Məsələn belə bir axtarış verək. Bura bizim axtarış, yəni siyasi coğrafya sözü olan, yəni harada mətni keçirsə sistem onu tapıb sizə göstərəcək. İndi biz burada iki məsələ var. Biri var biz yeni fən əlavə edib və onun dediyimiz məlumatları sonra yığacağıq. Yəni mövzunu və digərlərini sonra yığacağıq. Və yaxud da fən artıq, məsələn, siyasi coğrafya fənni var. Girib onun mövcud mövzularına, suallarına dəyişdirmək istəyirik. Biz indi birincidən başlayırıq. Yeni fən əlavə edirik. Əlavə et düyməsinə basırıq. Yuxarıda fən adı var və aşağıda gördüyünüz kimi bölmələr var. Tutaq ki, fənin adını indi bu test olaraq yeni fən qoyaq. Bu 3 tane hissəyə əl dəymirik. Aşağıda görürsünüz mövzu ve suallar var. Fen mövzuları var, serbest iş mövzuları var, kollokum sualları, laboratoriya ve imtihan sualları. Biz birinci fen mövzularından başlayaq. Hansı mövzu aktivdirsə, orada uyğun əlavə et düyməsini sağ küncdə görürsünüz. Düyməsinə basırıq. Açılan balaca bir pəncərədə biz əvvəlcə mövzunun nömrəsini seçirik, sonra mövzunun adını yazırıq. Tutaq, şimdi mən burada test olaraq mövzu 1 yazıram və yadda saxla basıram. Sonra yenidən başqa bir mövzu daxil etmək üçün yenə basıram düyməyə. 2 seçirəm. İndi ikinci mövzunu tutaq ki, yazıram və yadda saxla basıram. Burada ciddi bir qeyd eləyim. Bu əlavə et deyən zaman bu yadda saxla, bu aşağıya yığılması üçün məlumatdır. Amma bütün məlumatın tam bazaya oturması üçün müəyyən vaxtdan bir yuxarıda sağ küncdəki yadda saxla düyməsini basın ki, bütün dəyişlərimiz tam sistemə qeyd alınsın. İndi keçirik sərbəst iş mövzularına. Yeni qaydada düyməni basıram. Birinci mövzunu seçirəm. Tutaq ki, S1 verirəm bunun adını. Yenə yadda saxla. Sonra üstə gəl basıram. Verirəm indi ikinci mövzu və ikinci sərbəst iş mövzusu verirəm. Kallokum sualarından biraz fərqlidir. Çünki 3 dənə kallokum var. Əvvəlcə bura daxil oluruq. Görürsünüz burada kallokum 1 üzrə əvvəlcə birinci sualı tutaq ki, belə də qoyuram. K1 S1 deyirəm. Yadda saxla deyirəm. Sonra kallokum 1 üzrə mən 1 qalır və ikinci sualı seçirəm. Yəni K1 tutaq ki, mən də bunu belə qeyd edirəm. Sualı nədirsə. Sonra tutaq ki, ikinci kallokum, birinci kallokum bağlı sualı qurtardımsa, indi ikinci kallokum eləmək üçün ikini seçib, yenə eyni qaydada birdən başlayıb bütün sualları daxil eləməliyəm. Laboratoriya bu fənnin ne zamansa yani laboratuvar saatleri olabilirse fen üzere hansı ixtisasda o zaman laboratuvar işlerini daxil etmək lazımdır ki sabah tematik plan veya jurnalda uşaqlara paylaşmasın buradan kandidat işler çıxsın və ardınca imtihan suallarıdır yine bu düyməyə basırıq və sualı yazırıq tutaq ki bir yazdıq və yine de yadda saxlaya basırıq. Ve en sonunda bağla deyirik. Belirli ki, bizim sistemde yeni fen adlı bir fendimiz formalaşdı. Ve onun içine girip yine değişe baksak, görürük ki, bütün mevzular hamısı burada kalıbdır. Ve eyni kaydada biz əlavənizi, değişinizi eləyə bilərsiniz. Hatta baktınız ki, tutaq ki, hansı mevzunu səhv daxil etmişsiniz, tutaq ki, buradan sil deyip yeniden yada saxla basa bilərsiniz ve bağla deyirsiniz. Bu kadar. Çox